İnsan hüquqları aylığı çərçivəsində iqlim dəyişmələrinin uşaqlar üçün qlobal təsirləri mövzusunda tədbir keçirilib. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin direktoru Nigar Məmmədova tədbir iştirakçılarının mərkəzin fəaliyyəti həssas qruplardan olan şəxslərin yaradıcılıq potensialının inkişafı üçün yaradılan şəraitlə tanış edib. İlk olaraq mərkəzdə istifadəyə yararlı olmayan eko və biomateriallardan Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində hazırlanan əl işlərindən ibarət sərgiyə baxış keçirilib. Daha sonra təlimçilər mərkəzdə təhsil alan uşaqlara iqlim dəyişmələrinin uşaqlar üçün qlobal təsirləri adlı təlim keçiblər. Təlimdə uşaqlara iqlim dəyişmələri ilə bağlı maarifləndirici təlim təqdim edilib, onlarla interaktiv dialoq baş tutub. Bu tədbir çərçivəsində vətəndaş cəmiyyəti təsisatları tərəfindən uşaqlarımıza iqlim dəyişmələrinin uşaqların həyatına təsirlə bağlı təlim keçiriləcək. Əminəm ki, bundan sonra da Azərbaycan vətəndaş cəmiyyəti hüquqi düşüncənin formalaşmasında, hüquq mədəniyyətinin inkişaf etdirilməsində fəal, aktiv rol oynayacaqlar.